Sualım var rubrikasının değerli qonağı bu dəfə xalq artisti Sabir Məmmədovdur. Akademik Milli Dram Teatrının aktyoru və Milli Dram Teatrının səhnəsində bir çox mükəmməl obrazları ilə yadda qalan dəyərli aktyorumuz sizin sosial şəbəkədən ona ünvanladığınız sualları cavablandırıb. Sabir Məmmədov ötən əsrin 80-ci illərində hələ İncəsənət İnstitutunu bitirib, yəni o görə qalifiyə sənətkarlardan dərs alıb. Ardınca isə həm teatrda, həm də film sahəsindəki rolları ilə yadda qalıb. Görəsən, ona hansı suallar ünvanlanıb və o nə cür cavablanıb? Başlayaq. Sualım var rubrikasının bugünkü qonağı mən, Sabir Məmmədov. Nə edirəm mən, deyən də mən? İndi başlayıram bir-bir suallara. Görəm hansı suallar gəlir. Yallah. Yaratdığınız obrazlar daha çox mənfi olub ya müsbət? Əsas da rejissor hansı obrazı verib, mən onu ifa eləmişəm. Orada mənfi də olub, müsbət də olub. Yəni, ikisi bir yerdə də olub, tragikomik də olub. Belə durum, mən belə hələ sizlə. Sözün gücü daha qüdrətlidir, yoxsa gücün sözü? Çox ritorik sualdır, amma yaxşı sualdır. Mən düşünürəm ki, sözün gücü daha qüdrətlidir. Əsas sözdür. Söz adamı qaldırır, söz adamı yıxır, söz adamı vurur. Hər tərəfli vurur, ha, belə. Yemək pişirməklə aranız necədir? Əla. Amma pişirə bilmirəm. Mənim rəyim istəyir, tutaq ki, düşbərə. Pişirmək istəyirəm, amma bacarmıram axı. Mənə deyirlər ki, ümumiyyətlə sən mətbəxə əxin getmə. Oraları pişkinə qoyursan. Amma özüm yiyirəm məcbur olub, məcbur qalıb. Evdə bacarlığı kim edir? Evin xanımı da. Mənə hərdən tapşırır ki, tutaq get filan şey al. Mən girirəm, 10 dəfə zəng edirəm ki, bəs budur, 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 budur. Cəfəri ilə tutaq ki, keçnişi səhv salıram. Səhəriniz necə açılır? Əla, 6-7-in yarısı dururam, 7-də. Mütləq gimnastik edirəm. Mən aktoram axı, formada olmalıyam. Hə, bu sual... Heç sevmədiyiniz xasiyyətiniz. İnsanlarla o qədər belə mehriban, sadə danışıram ki, bəziləri ondan sui-istifadə edir və ona görə o xasiyyətini sevir. Ürəyimdən gələnləri deyilir. Gənc aktorlar təcrübənizdən bəhrələnir. Mən çox istəyərdim ki, bəhrələnsinlər. Biraz təkəbbürlü olmasınlar. Gəlsinlər, soruşsunlar, öyrənsinlər. Mən onlara çox şey öyrədə bilərəm. Mən çox şeyləri bilirəm. Tamaşaya gecikdiyiniz olub? Yox. Bir dəfə o gəlməmiş. Gecikmirəm mən heç vaxt. Amma olur ki, gəlmirəm. Dönə-dönə baxdığınız kino, babamızın babasının babası. Çünki mən orada çəkilmişəm, bu yaxınlarda verirlər mədəniyyət kanalında. Baxdım ona, doğrudan kövrəldim, indi yadıma düşdü, yenə o illər yadıma düşdü. O kino məni vadar elədi aktor olmağa. Baxmışsan ona, yoxsa yox. Elə demədən baxmışam. İstedadı olmayan həvəskar aktorlara məsləhətiniz? Çox dində o qədərdilər ki, valla, bilməyəm, nə deyim olaraq. Elə qoy, davam eləsinlər, eyv yox. Bu görək nə maraqlı sualdır. Yayın günəşi ya qışın qarı? Hər ikisi də. Yayın yay yeri var, qışın qış yeri. Amma bu il yay çox isti keçdi. Bu il qış yaxşıdır. Aha. Ay da, nə düşdü? Teatr ya kino? Hər ikisi. İkisi də əladır. Mən kinonu teatrdan da çox sevirəm, teatrı kinodan da çox sevirəm. Çalışdım, səmimi cavab verəm, açıqı. Sosial şəbəkələrlə aranız necədir? Əla. Hər bir insan özünü orada azad hiss edir. Düzdə, hərdən belə nə istəyirlər yazırlar, o da olmaz. Amma özünü ifadə eləmək üçün normal yeyil. Suallarınız çox yaxşıdır, sağ olsunlar. Dublajda əsas şərt nədir? Aktor dublajda daha çevik olmalıdır. Onu deməklə, sözlə onu öyrətmək olmaz. Mütləq onun içində olmaq lazımdır. Aydad, evdə sevmədiyiniz yemək hazırlananda nə eləyirsiniz? Dava salıram. Yeməklə bağlı yox da, nəyəsə bəhanə eləyirəm ki, yox, mənim işim var, mən bugün bilsəydim, tutaq ki, başqa yerdə yemək yərdim. Bir bəhaniyyəndən dava. Bilirlər, bilirlər. Ona görə çox fikir vermirlər. Sizi sevməyənlərə sözünüz? Bax, bu çox maraqlı sualdır. Mən sevməyənlərə sözüm odur ki, psixologa yaxınlaşsınlar. Biri özlərinin psixoloji durumunu yoxlatsınlar. Məni niyə sevməyə bilərlər ki? Təbii ki, bu tamaşaçılara aiddir. Mən bilirəm, bunlar kimlərə aiddir. Yəni, o intriqalar harada olur əsas. Onlara deyirəm buradan ki, mütləq psixologa gedin. Yoxlatdırın özünüzü. Deməli, suallarımız bitdi. Burada bir şey qalmadı. Hamısına mən cavab verdim. Sağ olun. Suallar əla idi. Ən bəyəndiyim sual axırıncı sual oldu. Bundan da yekunlaşdıraq. Sağ olun. Tamaşaçıları yormayaq da həm də.